O firmaya yeni qatılsa da fikirlərini açıq ifadə etməkdən çəkinmir. İxtisasca aktor olan Kamran öz həyatını firmamıza danışdı. Mənə ən xoşuma gəlməyən yeni iştirakçı, yeni gələn söhbətidir. Çünki bura heç kim burada dost olub gəlməyib bura. Onun firmada gələcək hədəfləri və seçimləri. Mən burada güzgü olacam. Fərqi yoxdur hamıya qarşı. Bütün bunlar axşam saat 8-də Region TV-də.